Şamaxı rayonunda icra hakimiyyətində yaradılmış operativ qərargah müvafiq dezinfeksiya və maarifləndirmə işləri ilə yanaşı tənha və az təminatlı ailələrə yardımları da davam etdirir. Rayonun Quşçu kəndində yaşayan az təminatlı ailələrə yardım olunarkən, kənd sakini 44 yaşlı 4 uşaq anası Vəsilə Cərayevanın mənzil məişət şəraitinin yararsız olduğu müəyyən edilib. Dövlət tərəfindən onlara yeni evin tikilməsi qərarı alınıb. Həmçinin rayon məşğulluq mərkəzi tərəfindən Vəsilə Cərayev ilə yerindəcə müvafiq müqavilə imzalanıb və o sosial işlə təmin olunub. Eyni zamanda ailədəki az yaşlı uşaqların təhsildən yayınması faktı müəyyən olunub. Az yaşlıların sənədləşmə işlərinin hazırlanması və onların təhsilə cəlb olunmaları istiqamətində işlərə başlanılıb. Ailənin sosial statusu nəzərə alınaraq onların bundan sonraki qayğıları və təminatı rayon icra hakimiyyətinin nəzarətinə götürülüb. Pis vəziyyətdə yaşayırdım. Dövlətimiz çox sağ olsun. Bəs mənə yardım göstərdi. Allah köməyi olsun, irazi olsun Allah onlardan. Mənə hər şey yardım elədilər, iş də verdilər. Həmçinin ünvanda olduğumuz zamanı, valideynlərlə söhbət zamanı, ailədən mövcud az yaşlı uşaqların təhsildən yayınması faktı tərəfimizdən aşkar olundu. Onların karantin rejimi bitdikdən sonra müvafiq sənədləşmə işləri aparıldıqdan sonra kənd məktəbində təhsilə cəlb olunmaları tərəfimizdən təmin olunacaqdır. Təbii ki, bundan əvvəlki proseslərdə yenə vurğulayaram, ailənin sosial statusu nəzərə alınaraq onlar üçün dövlət tərəfindən yeni evin tikilməsi işləri, tikinti işləri başlanılmış, hal-hazırda tikinti işləri davam etdirilir.